Sosial şəbəkələrdə Xırdalanda, Yasamalda, Biləcəridə, Yeni Günəşlidə, Qaraçuxurda divarlarda qeyri-adi yazıların əks olunduğu fotolar yayılıb. İddialara görə bu yazılar psixoaktiv, narkotik maddə, mefedronun yaxud mefedron tərkibli dərmanları ifadə edir. Məsələ ilə bağlı Telegraf.com-a danışan Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev bildirib ki, ərazidə polis orqanları tərəfindən araşdırma aparılır. Onun sözlərinə görə şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb olunması istiqamətində tədbirlər həyata keçirilir.